gelin dedi Gaydaca. Ben onun için tort pişireceğim. Ahır ki o seni yerinden terpedecek. Bak o bize mektup gönderip. Salam bacım ve babam. Necesiz? Benden de rahat olmayın. Her ikiniz için çok darılmışam. Aziz bacım, ümit edirəm ki eve qayıtmaq şərəfinə benim için tort pişirəcəksən. Tezliklə yanınızda olacağım. Sizi çok sevirəm. Baba, ay baba. Rövşən eve qayıdır. Ay baba. Vəziyyət necədir, Rövşən? Hər şey yaxşıya doğru gedir. Qələbə arzusuyla vuruşuruq. Torpaqlarımız gec-tez azad olacaq. Anamla atam səndən fəxr eləyərdi. Bilirəm. Qalacaqsan? Yox. Elə bugün getməliyəm. Yoldaşlarım orada tək qoya bilmərəm. Bilirsən bizə kim gəlmişdi? Mən elə hey çalışdım ki, səni oyadım. Lalə. Sən yenə də. Rövşən gəlmişdi. Məndən danışdı. Mən anama söz vermişəm ki, onun qayğısına qalacam. Gözəl qızım. Əziz balam. Rövşən öldü. Qarabağ müharibəsində. Öldü. Yox, yox, bax, məktub da yazmışdı. Yazmışdı ki, mən qayıdacam. Yazmışdı. Əziz balam, 92-ci ildə yazılıb. 92-ci ildə. Axı, gəlmişdi. Qucaqladı məni. Məndən tanışdı. Yaxşı. Yaxşı. Yaxşı, bala, yaxşı. Dur. Dur, çölə çıxaq. Biraz havamız dəyişək. Və bu, tarixi bir gündə Azərbaycan xalqına bu müjdəni vermək mənim həyatımda bəlkə də ən xoşbəxt günlərindən biridir. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qarşıqlarımızın
edeceğiz. Şuşa bizimdir. Karabağ bizimdir. Karabağ Azerbaycan'dır.